10.900 manata sizin üçün jackpot çıxardırıq satışa. Təkrar qeyd edirəm, gecənin jackpotu 2003-cü il 4.5 benzin mühərrik 10.900 manata belə bir Toyota Land Cruiser. Avtomobilimizin yalnız kosmetik işi var. Mühərrik sürətlər qutusu qaydasındadır. Yalnız avtomobilimizin kosmetik işi var. O da vuruqlarına görə deyil. Göründüyü kimi rəng bozarması üçündür. Yalnız kosmetik işdir. Mühərrik sürətlər qutusu avtomobil sahibinin verdiyi məlumatlar sizinlə bölüşürük. Tam qaydasında 7 yerliyə kimi yerindədir. Salon oturacaqları üzdənlib. Avtomobil sahibi kondisionerin işlədiyini də bizə dedi. İnşallah kimə maraqlıdırsa avtomobil ofisdə olacaq. Arxa monitorlarına kimi var, 7 yerliklərinə kimi avtomobilin üstündədir. Çox ideal bir qiymətdir həqiqətən. Bilənlər bilir bunların bazar qiyməti 17-18 mindən aşağı deyil. Bu avtomobil çox təcili satılır. Avtomobilimiz 10.900 manat avtomobil sahibidir. 400 manat zəhmət haqqımızdır. 2003-cü il 4.5 benzin mühərrik Land Cruiser. Çox təcili satıldığı üçün bu qiymətə də kimə maraqlıdırsa avtomobil ofisdədir.